Kerimet Bey, bir daha seçki keçirmək, xalq hakimiyyətini bərqərar etmək imkanı, fürsəti qaldı 7 il sonraya deyənlərə mən cavab vermək istəyirəm ki, məyər bu hakimiyyət hakimiyyətə, iqtidara seçki yolu ilə mi gəlib? Məyər onlar doğrudan mı xalqın səsi ilə hakimiyyətə gəlib? Xalqın səsi ilə indiyə qədər hakimiyyətdə oturublar ki, Azərbaycanda da hakimiyyətin dəyişməsi seçki qrafikinə bağlanmış olsun. Biz bu müsahibə ərzində xeyli danışdıq ki, Azərbaycanda ümumiyyətlə seçki institutu məhv edilib və dünən həyata keçirilən səs vermə seçki deyildi. Xalq iradəsinin ifadəsi deyildi və bunu bizim Milli Şuranın, Müsavatın bəyanatlarında çox aydın şəkildə ifadə etmişik. Bu xalq iradəsi deyildi. Ona görə də bir də qaldı 7 il bundan sonraya deyən adamlar bu prosesə ya sadəlövh yanaşırlar, ya da məqsədli şəkildə pessimizm yaradırlar. Bizim kimi klassik avtoritarizm şəraitində, hətta totalitarizmə keçid şəraitində olan ölkələrdə onsuz da qrafikə uyğun və ya qrafikdən kənar seçkilərlə olmur dəyişikliklər. Bəs necə olur? Burada iki variant qalır. Ya dünyadakı geopolitik durumun dəyişməsi, hakimiyyəti gec də olsa, könülsüz də olsa müəyyən bir demokratik dəyişikliklərə məcbur eləyir. Belə hal ola bilər. Misal üçün bu barədə təkrarlamağın faydası var. 2019-cu ildən ağır beynəlxalq sanksiyalar altında olan və bu sanksiyalar səbəbindən 232 milyard dollarlıq neft satışından məhrum edilmiş Venezuela rəhbərliyi bu ilin sonuna prezident seçkilərinin müxalifətin iştirakı və onların istədiyi şərtlərlə keçirməyə razılaşıb. Başqa nümunələr də var. Deməli, ya o dəyişən beynəlxalq şərtlər həmin bu avtoritar rejimləri məcbur edir ki, onlar dünən razılaşmadıqlarına bu gün razılaşsınlar, yaxud da xalq heç kimi heç nəyə gözləmədən, o cümlədən seçki qrafikini də gözləmədən dəyişiklikləri həyata keçirdir. Biz yaxşı bilirik ki, məsələn, Ukraynadakı 2014-cü ildəki o məxməri dəyişiklik, o demək olar ki, seçki qrafikliklə bağlı bir məsələ deyildi ki. Unudanların yadına salmaq istəyirəm. O zaman Yanukoviç, Rusiya pərəst Ukrayna prezidenti, Ukraynanın Avropa Birliyi ilə assosiasiya sazişi imzalanmasından imtina etmişdi. Məhz bu səbəbdən orada o maydan prosesi yarandı və 3 aydan sonra orada Yanukoviç hakimiyyətinin istifaya göndərilməsi ilə proses başa çatdı. Yaxud Cənubi Qafqazda, qonşuluğumuzda olan Ermənistanda Paşinyanın hakimiyyətə gəlməsi ilə müşayiət edilən həmin o dinc inqilab seçki ilə birbaşa bağlı deyildi ki. Seçkidən aylar sonra baş verdi. Seçki oldu, seçki saxtalaşdırıldı, heç bir inqilab filan olmadı. Amma ondan sonra, artıq aylar sonra və seçki saxtalaşdırıldığına görə yox, Paşinyan həbs olunduğuna görə millət gedib o Respublika meydanını doldurdu və demək həmin o bizim şahid olduğumuz demokratik dəyişikliyi baş verdi. Azərbaycanda onsuz da hər zaman belə həbslər var. Bundan sonra da olacaq. Yəni Azərbaycan xalqının o meydanları doldurması üçün bir də 7 il sonra keçiriləcək seçkiləri gözləməsinə ehtiyac yoxdur. Deməli, əgər Ermənistanda bu hansısa bir siyasətçinin həbsi həmin o böyük kütlənin meydanları doldurub siyasi hakimiyyət dəyişikliyinə yenidən baxmağa gətirib çıxarıbsa, niyə başqa ölkələrdə olmasın ki? Ümumiyyətlə çoxsaylı belə nümunələr var. Mən indi onların hamısını sadalamaq istəmirəm. Ona görə biz unutmamalıyıq ki, o seçki qrafiki o keçərlidir o ölkələrdə ki, həmin ölkələrdə hakimiyyət seçki yolu ilə formalaşır. Amma seçki öz mahiyyətini itiribsə, bir nəfər adam istəyəndə seçki keçirdir, istəyəndə keçirmirsə və keçirilən seçkilər xalq iradəsini ifadə etmirsə, o zaman nə olur? Xalq özü ona uyğun olan vaxtda həmin o konstitusion mexanizmdən deyir, indi bir dəfə də mənim üçün istifadə elə. İndiyə qədər neçə dəfə öz istəyinlə sən seçkiləri vaxtından əvvəl təyin eləmişsən, bu dəfə də mənim istəyimlə vaxtından əvvəl təyin elə. Onsuz Azərbaycanda son keçirilən seçkilər fərq yoxdur. İstər parlament, istər prezident seçkiləri növbədən kənar olur. Neçənci seçkidir? Artıq bir 3 seçki var ki, bu seçkilər növbədən kənar keçirilir. Demək olar ki, heç son illərdə öz konstitusion müddətini başa çatdıran nə parlament var, nə prezident səlahiyyəti var. Bir halda ki, bu 3 dəfə keçirilibsə, niyə 4-cü dəfə keçirilməsin?
Məntiqli sual deyil mi? Ona görə də hesab edirəm ki, bütövlükdə artıq hakimiyyət 7 il müddətinə zəbt edilib. Daha heç bir çarə yoxdur. Ancaq ölkədə aktivlik yaratmaq imkanı seçki qrafikinə uyğun olaraq 7 ildən sonraya qaldı demək yanlışdır, zərərlidir, yenə də motivindən asılı olmayaraq. Əslində isə xalqın qarşısında yeni imkanlar açılacaq. Necə açılacaq bu imkanlar? Birinci faktor, altını cızmaq istəyirəm, dünyada geopolitik vəziyyətin dəyişməsi ilə bağlıdır. Baxın, bu barədə son 2 ildə bəlkə biz neçə dəfə danışmışıq. Rusiya-Ukrayna arasında gedən savaş əslində hibrid üsulla gedən 3-cü dünya müharibəsinin episentridir. Əslində dünyadakı yeni qaydalar uğrunda ciddi bir mübarizə gedir. Və bu mübarizə təkcə Rusiya və Ukrayna ərazisində getmir. Bu mübarizə həm də yaxın şərqdə gedir. Bu mübarizə həm də Saçlı Okean hövzəsində gedir və digər yerlərdə gedir. Deməli, demokratik dünya ilə avtoritar rejimlərin arasında elan olunmamış ciddi bir qol güləşdirməsi prosesi gedir. Və xoşbəxtlikdən bəşəriyyət üçün bu yaxşı haldır ki, bu hər yerdə açıq və isti müharibə şəraitində getmir. Demək, amma nəticə etibarilə bu mübarizənin nəticəsində yeni dünya düzəni ortaya çıxmış olacaq. Və avtoritar rejimlərin sarsılması ilə, demək o domino effekti ilə Suriyadan, Belarusdan, Venezueladan Azərbaycana qədər həmin bu avtoritar rejimlərin dəyişməsi üçün obyektiv şərait yaranacaq. Deməli, bu bir yoldur. İkinci yolu isə bir daha altını cızıram. Azərbaycan xalqının kimsəni gözləmədən, istənilən zaman, istənilən tələblə öz haqqına sahib çıxmağa çalışmasıdır. Dinc, konstitusion üsullarla xalqın öz hakimiyyətini geri qaytarmasını heç kim qadağan etməyib, qadağan edə bilməz. Azərbaycan xalqının belə bir imkanları var və o istənilən zaman nəhayət bu qənaətə gəlsə ki, bizim hakimiyyətimiz zəbt olunub və onu yalnız bizim hamılıqla mübarizəmiz xalqa qaytara bilər. Bunu artıq biz ayrı-ayrı şəxslərin, ayrı-ayrı siyasi partiyaların, ayrı-ayrı institutların boynuna qoymaqdan əl çəkək. Biz fərqində olaq ki, bunu ayrı-ayrı şəxslər və siyasi partiyalar yox, yalnız xalqın elliklə səyləri bu vəziyyəti düzəldə bilər. Azərbaycan xalqı bu qənaətə gələndə əlbəttə ki, o dəyişikliklər olacaq və bundan ötürü hansısa bir seçki qrafikinin önəmi yoxdur.